Hər vaxtınız xeyir. Turan TV-nin efirində Rüzgar mövsümün təqdimatında işığa baxırsınız. Mən 2003-cü ildə əskərlikdə olanda hərbi hissəmizin bir çox zabiti gənc əskərləri həvəsləndirmək və onlara vətənpərvərlik aşılamaq məqsədi ilə çox vaxt belə bir stat işlədirdi. Vətən səni 18 ay saxlayıb. İndi hər elə bir ay olmaqla vətənin borcunu qaytarmalısan. Yəni 18 ay, 1 il 6 ay. Türklər demişkən, bunlar gelişi gözəl sözlər, amma əmmasını indi izah edəcəm. Əminəm ki, izləyicilər arasında evli və uşaq boya başa çatdırmışlar çoxdur. Odur ki, yaxın əyləşin. Gəlin uşaq böyütməyin hansı çətinliklərdən və əziyyətlərdən ibarət olduğuna birlikdə bir daha nəzər salaq. Hamiləlikdən xəbər tutar-tutmaz həkim qəbulları, narahatlıqlar, nigaranlıqlar, hamiləliyin ağrılı-acılı 9 ayı, depressiya, qorxu, hormonların oyun çıxarıb gündəlik əhvala təsir etməsi, iştahın və yuxunun sıradan çıxması, daxili orqanların yerini dəyişməsi, doğuş qabağı fobiya və ağrılı-acılı doğur. Bunlar o qədər mürəkkəb işlərdir ki, adam bunları sıraladıqca, adam bunları düşündükcə, özü sanki doğuş masasına uzanırmış kimi stres keçirir. İndi siz hələ bir anlıq bunları yaşayan ananı da təsəvvür edin. Anayla hər şey bundan sonra da aydındır. Uşağın dünyaya gəlməsindən sonra yenə də yuxusuz gecələr, həyat yoldaşının qabağında mən kifirəm, mən daha gözəl deyiləm kimi yenə də hormonal pozuntulardan qaynaqlanan ifadələr və daha nələr, nələr. Biz uşaq sevən bir xalqıq. Lakin Azərbaycanda uşaq dünyaya gətirmək maddi cəhətdən böyük bir həngamədir. Ölkədə icbari tibbi sığorta olmadığından və bu məmləkətdə rüşvətin tüğyan etdiyindən burada bizim əvəzimizə rəqəmlər danışır. Rüşvət kimi tələb edilən pulun rəqəmləri. Bir də bu rüşvətin əsasını qoyan hökumət başçılarından tutmuş baş həkimə sıravi tibb başçısına kimi dəyişən sifətlərin sayının rəqəmləri. O deyir, ver, bu deyir, ver. Nəzərə alsaq ki, ölkədə orta maaşlar çox aşağıdır, təbii ki, bu verilənin çarəsini bir çox insan borc almaqda tapır. Aha, bu qədər həyəcandan sonra, hamiləliyin qaldırdığı qayğılardan sonra, bu qədər stresdən sonra hələ bir borc dərdi də çək. Kreditlər, fiziki şəxslərdən faizə götürülən və hər gün bir az da çox artan borclar. Qadınları başa düşdük. Amma hər bir ailə başçısının da, evin kişisinin də öz dramı, öz dərs siyası var. Ata olmağa hazırlaşmağın həyəcanı, doğulacaq övladı Azərbaycan kimi ölkədə gün ağlamağın fikirləri və təbii ki, sığorta olmadığından doğuşdan qabaqki müayinələrə və doğuş prosesinin özünə rüşvət üçün xərclənəcək pulların borc alınması və ən əsası o borcları necə qaytarmağın bıçaq kimi kəsən dərdi. Sonra depressiya, özünə güvən hissinin aşağı düşməsi, spirtli içkiyə qurşanma, sonsuz siqaret tüstüləri, ümidsizlik və çox təəssüf ki, intihar. Bugün bəziləri üçün hərbi xidmət boş şey olsa da, çoxluq üçün hərbi xidmət prestij məsələsidir. Bu bizdə kişinin təsdiq formalarından biridir. Fərqi yoxdur hərbi xidmət harada olub. Şaxtalı gecələrdə dağın başında, soyuq poligonlarda və ya isti kabinetlərdə. Adı əskərlik olsun. Bizdə flankəsin oğlu əskərlikdən qaçıb kəlməsi bəzən sillədən də sərtdir. Lakin təbii ki, bu kasıb-küsub üçün belədir. Məmur ovladları bu mövzudan yüzlərlə, minlərlə kilometr uzaqdadırlar. Haradasa İngiltərədə, İtaliyada, hansısa adalarda. Çünki bu vətən onlar üçün ana deyil, ocaq deyil. Bu vətən onlar üçün yurt deyil, bu vətən onlar üçün bir obyektdir. Amma kasıb-küsub atalar bağçadan universitetə qədər oğlan övladlarının qabağına çıxan sosial və təlim-tərbiyəvi problemləri çözdükdən sonra hələ bir əskərlik kimi bir divlə də üzbəüz dayanmalıdırlar. Bəli, bəli, divlə. Çünki Azərbaycanda hərbi xidmət bir divdir və qəribəsi odur ki, bu div bizim balalarımızı atəşkəs dövründə də yiyir. Özü də əksəriyyətini intihar adı altında.
Qarabağ konfliktinin hələ də həll olunmaması səbəbindən Azərbaycanda ordunun, əskərliyin peşəkar olması, vətəndaşların hərbi mükəlləfiyyətdən azad olması təəssüf ki, üfüqdə hələ də görünmür. Hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının qanunu hər il minlərlə gənc həmvətənimizi hərbi xidmətə yollayır. Biz mentalitet dəyərləri ilə alışıb yanan millətik. Mentalitet lazım olmayan və ümumiyyətlə olmayan yerdə də onu haradansa tapıb çıxarar və ancaq ona uyğun hərəkətlər edərik. Düzdür, hər xalq üçün onun öz mentaliteti əzizdir, doğmadır və mentalitet əsrlərin ələyində ələnərək haldan hala düşür və dəyişir. Lakin iki biz qarışıq, ancaq bəzi xalqlar üçün mentalitet illərin keçməsinə baxmayaraq sanki bir dinə çevrilir. Əskərlik də bizim mentalitetimizdə öz böyük rolü olan bir məqamdır. Mən Cəlil Məmmədquluzadənin Şkolu əskərliyi zənn edib övladlarını samanlıqda gizlədən ata prototiplərini də, Sovetlər dövründə əksəriyyətimizin xleparez olmaq arzularını da kənara qoyuram. Çünki bizim xalqın neçə-neçə generalını, qəhrəmanını, şəhidini unutmaq olmaz. Xəzər Hərbi Təhqiqatlar İnstitutunun Azərbaycanda keçirdiyi monitorinqin nəticələrinə görə 2003-2017-ci illər ərzində Azərbaycan Silahlı Qüvvələri ən azı 1106 hərbi qulluqçusunu itirib. Onun 387 nəfəri erməni gülləsindən, o cümlədən mina və sursat partlayışından dünyasını dəyişsə də 719 nəfəri qeyri-döyüş vaxtı əlaq olub. Ümumilikdə isə 2003-2017-ci illərdə bu və digər səbəblərdən yaralanan və xəsarət alan hərbi qulluqçuların sayı 850 nəfərdən artıqdır. Bunlardan 38-i bugünə qədər tam araşdırılmayıb və müəmmalı olaraq qalır. Aman özünüz deyirdi ki, gizir qalacağım, ana. Ərzə yazacağım, gizir qalam. Bənim onu sayı araşdırırlar, ana. Ana! Ay, ana! Amma bomba kimiyəm, bəlkə bizi dağa qaldırdılar. Bəlkə. Hələ qalxmıb, ha. Uşaq həmin gecə öldürülüb. Həmin gecə. Söhbətdən sonra uşaq öldürülüb. Birinci gün uşaq aparıblar xəstəxanaya. O günü o uşağın yaralarını tikiblər, neyiniblər. Tikiş idi, bax, burdan bu kürəyinəcən tikiş var idi, bir 30-40 dənə. Bax, buna. İçin şalatını da götmüşdülər uşağın. Yox idi, yarmışdılar, götmüşdülər. Akasa, bu gizləyirlər, bizi qoymurlardı da meyid açmağa ki. Molla da getirmişdilər üstündəki. Açmayın meyidi, incidməyin, yumuşuq, təmizdir, olmaz. Biz dedik necə yandı? Biz meyidimizi 4 ayda uşaq gedib, nənə də həsrətdir. Biz meyidimizi görməliyik. Bəlkə sən qubik qoymuşsan bunun içinə. Aparıb sən qobulu bastırırsan orada. Biz hökm elədik, onların 2 saldatı ilə meyidi açdırdıq. Meyidi açdırandan sonra şoka düşdük. Saldatlar özləri də şoka düşdü. Ki bilmirdilər ki, biz onu açacaq. Onlar elə gətirmişdilər ki, bunun heç kimi yoxdur. Bir qadınla kişinin ittifaqa gəlib uşaq böyütmək prosesi fövqəladə həyəcanlı, bənzərsiz, möhtəşəm hisslərdən ibarətdir. Bu hisslər elə bir ən əlvan kəpənəklərin qanadları rəngindədir. Xoş xatirələr çələngi, bütün çətinliklərə baxmayaraq günəş şəfəqləri kimi isti olan və parıldayan sonsuz təbəssüm və gülüşlər. Kişi övladının gülüşündə biraz xanımını, xanım övladının xasiyyətində biraz bəyini tapır. Bu övlad ana təbiətin ulu nizamı ilə iki candan ayrılaraq yeni cana çevrilir və bu iki adamın, atanın və ananın candan ayrı canı olur. Lakin bu can bir gün hərbi xidmətdə olarkən canını heç vətən üçün də deyil, naməlum səbəblərdən itirmiş olur. Böyük bir dəhşət, bir ailənin faciəsi, dünyanın əl-əlvan rəngli kəpənək qanadları belə bir anın içində qaralır və günəş şəfəqləri kimi isti olan sonsuz gülüşlər, sonsuz qəmə, kədərə, dərdə çevrilir. Övlad itkisi dərdinə. Övlad itkisi dərdi doğrudan da çox ağır bir dərddir. Lakin bundan da çox ağır və utanc verici dərd odur ki, valideynlər bu müəmmalı övlad itkisinə görə məsuliyyətli şəxslərdən izahat və ya cavab istəyəndə də, bunun nəticəsiz olduğunu başa düşüb birləşərək aksiya keçirəndə də, onların qarşısına onların dərdini hiss edib, onları bağrına basıb, onların halına ağlamaq istəyənlər yox. Əli dəyənəkli polislər və xüsusi təyinatlar çıxır.
Şəhid ataları ağlayır, onlarsa vurur, döyür, həbs edir. Şəhid anaları ağlayır, onlarsa vurur, döyür, həbs edir. Atalar, analar, qardaşlar, bacılar, içlərindəki ən kədərli bir bağırtı ilə əskərimiz ölməsin, ordu morqa dönməsin deyirlər. Lakin heç kim buna reaksiya vermir və ordu morq olaraq qalır. Və görünür, bu morqdan kimlərsə xeyli pul qazanır. Əskərin yeməyindən, içməyindən, dirisindən və hətta ölüsündən də. Bu sanki elan olunmamış bir müharibədir. Bu müharibənin görünməyən düşmənləri və Ziya Bünyadov kimi vaxtında çox müəmmalı şəkildə öldürülən qəhrəmanları var. Biz qonşumuzla konfliktdə olan bir dövlətik və bu konflikti təbii ki, təkcə müharibə ilə deyil, barışıqla da həll etmək üçün gecə-gündüz çalışmaq lazımdır. Bunun üçün bizə demokratik cəmiyyət qurmaq lazımdır. Şəffaf iqtisadiyyat qurmaq lazımdır. Bunun üçün bizə beynəlxalq imicimizi bərpa etmək lazımdır. Biz savadlanmalıyıq, işıqlanmalıyıq və bu savadla da və bu nurla da böyüməliyik, artmalıyıq. Biz isə bugün böyüməyin, artmağın, çoxalmağın əvəzinə boynu bükük əskər anaları kimi, boynu bükük əskər ataları kimi balacalaşırıq. Bugün biz hər müəmmalı ölən əskərimizə görə işimizdə ölürük. Bu, bugünün işığı idi. Sağ olun, gələn görüşlərimizə dək. Farağa. Əskər Qubadov. Əskər Ağabalzadə. Əskər Xudulov. Əskər Rüstəmli. Əskər Seyidov. Əskər Əlizadə. Əskər Hüseynov. Əskər Bəylərov, Əskər Allahverdi, Əskər Mirzəzadə, Əskər Əliyev, Əskər Niftizadə, Əskər Miriyev, Leytinant Əskərov, Leytinant Zeynalov, Vizir Poladov, Kapitan Əhmədov,